Hiçbir şikayete bakan yoktur. Hiçbir kayda kanuna riayet eleyen yoktur. Mahkemelerin öz başınalığı, devlet yol polisinin aparatta oturanın öz başınalığı, bunların elinden halkı incitmekten başka hiç ne gelmez. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Əzzağa Qasımov şəxsi maşının əlindən aldığını iddia edir. Əzzağa Qasımovun sözlərinə görə yol hərəkət qaydasını pozduğu üçün ona cərimə yazılıb və ödədiyi halda maşını geri ala bilmir. Və bu cür haqsızlıqlarla artıq mən 2 il 4 aydır əziyyət çəkirəm. Müraciət eləmədiyim yer qalmayıb, amma hələ bir ölçü götürülməyib. Cənab-ı Prezident İlham Əliyev, bir neçə dəfə sizə müraciət eləmişəm, saytınıza göndərmişəm yazılı surətdə. Dövlət yol polisinə göndərmişəm, cavab almışam. Baxmayaraq ki, cərimə ödənilib, vaxtında sistemə oturulmayıb, gülünc cavab, gülünc. Nə deməkdir, vaxtında sistemə oturulmayıb. Vaxtında sistemə oturulmayıb deyə üstünə dəppapılı hesablayırlar mı? Məhkəmənin birinci qərarını, məhkəmənin birinci verdiyi qərarı sədrin, məhkəməsinin sədrinin birinci verdiyi qərarı pul ödənilə birbaşa pensiya kartımdan pensiya təqaüdümdən 161 manatın 31 manatı tutulmaq şərtilə verdiyi qərarı artıq iyun aylarında ödənilən pulun üstünə 2-ci məhkəmə Ziya Əliyev tərəfindən gülünc, ağlasılmaz, heç bir məhkəməyə zidd olmayan, məhkəmələrin adını batıran, məhkəmələrə xəlal gətirən qərarı ilə iyun ayında pul tutulub, tutula məktub təqdim etmişəm. Avqust ayında Ziya Əliyev yenidən təzə qərar çıxardır. Cərimənin üstünə dəppapılı. Bir də sürücülük vəsiqəmdən 6 aylıq məhdudiyyət. Görün nə dərəcədə özbaşınalıqdır.